Bərdə rayonunda yol qəzası baş verib. Bölgə müxbirinin verdiyi məlumata görə hadisə rayonun Alacadırlı kəndində baş verib. İki Mercedes markalı minik avtomobili toqquşub. Nəticədə 3 nəfər xəsarət alıb. Yaralılar Bərdə Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Bərdə Mərkəzi rayon xəstəxanasının travmatoloqu Məmmədov Şamil. Bizim travmatoloji şöbəyə təxminən saat 20-30 radələrində avtoqaza nəticəsində 2 nəfər xəstə daxil olmuşdur. Xəstəxanadan verilən məlumata görə xəstələrin ikisinin vəziyyəti kafidir. Digər xəstə 1975-ci il təvəllüdlü Əbdülov Yasin Ümid oğlunun vəziyyəti orta ağır olduğu bildirilir. Qeyd edək ki, hər iki avtomobilə ciddi zərər dəyib. Faktla bağlı araşdırma aparılır. Hidayət Əhmədov, Ümid TV, Bərdə.